Keşikçi dağda gürcü fəallarının hücum edərək ərazidə keşik çəkən iki Azərbaycan əsgərinin silahını əlindən alması siyasilər tərəfindən hakimiyyətin uğursuz siyasətinin nəticəsi olaraq qiymətləndirilir. Sabiq Müdafiə Naziri Rəhim Qaziyev də öz fikirlərini kanal 13-ə bölüşüb. Sabiq nazir qeyd edir ki, bu hadisədən sonra Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev istefa verməli idi. Elçin Quliyev şortik giyib pulvarda marafon qaçır. Sonra nə bilim 20 metr nədir, 5 kilometr nədir? Bayrağı açır, sərhəddə şov göstərir. Elçin Quliyev komandan olsa və onun birbaşa məsuliyyət daşıdığı sərhəd bizim qapılarımızda, sinir qapılarımızda belə hərəkət olduğuna görə gərək özünü açaydı. Ən aşağısı vicdanı sərhədə qədər varsa həmin dəqiq istifa verirdi. Vəssalam, mən bunu belə dəyərləndirirəm və burada da yəqin ki, bu indiki rejim belə şeyləri o qədər adiləşdiribdir ki, hətta mülki vətəndaş da gəlib bizim qeyrətli balalarımızın üstünə hücum keçir. Mən o əsgərlərin heç birində zərrə qədər günah görmürəm. Hələ bəlkə də axtarsaq, heç olan avtomatın sandıqçasında güllə dolmayıbdır və onlara da atma əmri verilibdir. Belə şey olmaz. Bu, Azərbaycan dövlətçiliyinə, cümhuriyyətimizə və xalqımıza qarşı olan təhqirdir. Mən çox təəssüf edirəm, eşitdim Əli Həsənovun o prezidentin köməkçisi ki, 5-ci kolon aranı qızışdırmaq istəyir. Ay qədər, 5-ci kolon hamınız siz oturmuşsunuz prezident aparatında, nazirlər kabinetində və parlament hamınız Rusiyanın əlindən orada medal alırsınız. Yəni biz bir vicdanlı bir vətəndaş olaraq ordumuza, əskərimizə qarşı olan təhqirə öz səsimizi uzatmaq haqqımız da yoxdur. Səlahiyyətimiz də yoxdur. Çox təəssüf edirəm. Yəni, bu hamısı ölkə prezidenti Ali Başkomandan İlham Əliyevin apardığı analoq olmayan siyasətin təzahürüdür. Çox eybəzər şəkildə və hesab edirəm ki, ölkə artıq idarə olunmur.